Bu ilin 10 ayında Azərbaycanın qeyri-neft qaz sektorunda məhsul ixracı 11%-dən çox artaraq 2,7 milyard Amerika Birləşmiş Ştatları dollarını ötüb. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisin bugün keçirilən plenar iclasında deyib. Nazir işğaldan azad olunmuş ərazilərdə investorlar üçün edilən güzəştlərdən də danışıb. İşğaldan azad edilmiş ərazilərdə sahibkarların maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi proqramı çərçivəsində sahibkarlara verilən kreditlərin 90%-dək hissəsinin dövlət zəmanəti ilə təmin olunması, faizlərin isə 10% bəndinin subsidiyalaşdırılması nəzərdə tutulur. Bu ərazilərdə yerli və xarici investorlar üçün əlverişli biznes mühitinin formalaşdırılması üçün Ağdam rayonunda 190 hektar sahədə Ağdam Sənaye Parkı, Cəbralda isə 200 hektar ərazidə Araz Vadisi İqtisadi Parkı, Sənaye Parkı yaradılmışdır.